Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvləri. Mənə daha çox xüsusi karantin rejimində icazələrin alınması ilə bağlı suallar daxil olur. Və bununla bağlı mən sizlərə video təlimatı diqqətinizə çatdırmaq istəyirəm. Ekranda gördüyünüz kimi bu mygov.az saytıdır. Ekranda da yuxarı hissəsinə diqqət yetirsək görəcəksiniz. my.gov.az saytı şəxsin məlumatlar bazasıdır. Yəni burada bir çox şəxsə aid məlumatlar var. Və siz qeydiyyatdan keçdikdən sonra asan loginlə bura daxil olursunuz. Daxil olduqdan sonra gördüyünüz kimi açılan pəncərədir bu. Əsas hissəsidir. Ekranın sol küncünə nəzər yetirsək, burada icazələrin alınması və monitoring sistemindən arayış qeyd olunub. Və bu hissəyə siz mouse-un sol düyməsi ilə sıxdıqda görəcəksiniz ki, icazələrin alınması və monitoring sistemində arayış qeyd olunub və buna əsasən də şəxsə aid icazələrin alınması və monitoring sistemindən arayış məlumatları tapılmadı. Yəni, işçinin icazələr.gov.az saytında məlumatları qeyd olunmayıb və bu baxımdan da burada həmən arayış əks olunmayıb. Əgər hər hansı bir işçinin elektron sistemdə icazəsi varsa, o halda burada da həmən icazə qeyd olunacaq və beləliklə işçi biləcək ki, onun icazəsi xüsusi karantin rejimində varsa, bu halda o evini tərk edib işə gedə bilər. Əgər yoxdursa, bu halda yenə də işə götürənə müraciət etməlidir və səbəbini aydınlaşdırmalıdır. Yəni, operativ qərargahın qeydinə əsasən siz gündəlik icazənin olub-olunmaması ilə bağlı my.gov.az saytına daxil olaraq qeyd etdiyim kimi icazələrin alınması və monitoring sistemindən arayış hissəsinə daxil olub bu haqda məlumat ala bilərsiniz. Digər məlumatı isə işə götürəndən ala bilərsiniz. Ola bilər ki, sistemdə hər hansı bir xəta olsun və bu icazələrin alınması sistemdə görünməsin. Yenə də mövcud vəziyyətə uyğun olaraq işə götürənə müraciət etmək lazımdır ki, həqiqətən də sizin icazələriniz varsa o halda işə gedə bilərsiniz. Çünki çox zaman belə olur ki, şəxs arxayın olur işə götürənə ki, onun icazəsi var və evi tərk etdikdən sonra polis onu yolda saxladıqda o qeyd edir ki, mənim elektron sistemdə icazəm var və elektron sistemə baxdıqda görür ki, polis nəfəri bunun icazəsi yoxdur və cərimə tətbiq edilir. Belə halda yaxşısı budur ki, hər iki halda, yəni sistemdən də siz öz icazənizi yoxlayasınız və hər hansı bir sual varsa, yenə də işə götürənə müraciət edərsiniz. Yəni, sığortalanmaq üçün hər iki haldan istifadə etmək lazımdır. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.